Xırdalanda kupçalı mənzil axtaranlar yaxına əyləşsin. 3 otaqlı 83 kvadrat metr sahəsi olan mənzil sizə təqdim eləyirəm. Qonaq otağından başladıq təqdimatımıza. Kondisionerdir, kombisidir, hamısı yerindədir. Yel çəkən mənzildir. Mərtəbəsi də idealnidir. Yəni ki, 11 mərtəbəli qazlı, sulu, liftli binanın ikinci mərtəbəsində yerləşir. Xol hissəsini də göstərək. Girən kimi bizdə sağda yerləşir yataq otağı və burada yerləşir bizdə mətbəx. Mətbəxdən balkona çıxış da var. Mətbəx mebeldə quraşdırıbdır. Qazlı, hamısı yerindədir. Bura belə bir xudmani balkondur balaca. Bura belə deyək də şüşəbəndi də var. Kombi aparatı da bu balkonda quraşdırılıb. Şkaf da var banka balon yığmaq üçün. Binanın yeraltı dayanacağı da var. Məhəllənin qabağında da dəyerincə yer var. Yəni maşın saxlamağa yeri var. Bütün otaqlarda, yəni ki, koridordan ayrılır. 3 otaq da, radno 3 otaqdır. Sanitar qovşaqlarda gördüyünüz kimi hamamla ayaq yolusu ayrı-ayrılıqdadır. Aksesuarlar da yerindədir, quraşdırılıbdır. Keçək, deski otağı da indi göstərək. Qiymət, belə deyək də, qiymət bazar qiymətinə uyğun qiymət qoyulubdur. Gələrsiniz, qiyməti deməyəcəm burada. Kimin üçün maraqlı olsa zəng eləyər, qiymət telefonda deyiləcək. Burada deskidən balkona çıxışıdır. Buradan da binanın arxa hissəsidir. Gördüyünüz kimi mərkəzdədir düzdür. Abşeron Kristal bir kompleksində mərkəzdədir. Sağda parkı da gördünüz. Düz parkın yanındadır bu binamız, mənzilimiz. Keçək yataq otağını da göstərək. Yataq otağında da yataq dəstəyi nə görürsünüz, hamısı qalacaq. Əlaqə nömrəsi profildədir. Zəng eləyin, gəlin bax.